Seher seher samovar sahibimiz de hazır olsun. Değerli izleyiciler, siz hal-hazırda Ali ustamızı görürsünüz. Ali ustamız bugünlerin bize əlavə bir qarmaq hazırlayacak ki, qurbanlıq heyvanlarımızın kəsimində biz rahat ondan istifadə edək. Ali kardeş, hoş gelmişsiniz. Sağ olun, çok sağ olun. Ali, neçə yaşınız var? 28. Bəli, 28 yaşlı, gözəl bir ustadır, Axtafa sakinidir. Bəli. İnşallah Ali ustamızın gəlin birgə əl işinə baxan və sonda Ali ustamızın gözəl işinə layiq verəyən inşallah. Davay, başlaya bilərsin. Mən biliyorum. Thank you.
Ne kalır? Sorun cilesini bulursa çıkacak. Geç onları diyeyim. Cilesi bakalım. Dön bir yerine Bəli, dəyərli izləyicilər, bu da Əli ustamızın gördüyü işin sonu. Əli usta əllərim var olsun, çox ol, gözəl çox bir qarmaq hazırladım bizim üçün. Sağ ol, Allah canın sağ olasın. Təşəkkür, təşəkkür.
Dəyəri izləyicilər, artıq heyvanımızın əti hazırdır. Qaryadır ki, sağ olsun, var olsun. Bu işi özü tək başına həyata keçirdi. Bugünkü qurbanlıq heyvanımız 10 hissiyə ayrıldı. Allah qəbul eləsin, inşallah. Hə, bu da Anar ustamızdır, dəyərli izləyicilər. Bağımızın biçimini həyata keçirəcək. Gəlməyə ehtiyac var, Anar? Bildirsən də jilka ilə pisəsən. Jilka, jilka. Oldu. Dəyərli izləyicilər, biz artıq qurbanlıq heyvanımızın ətini pay edirik. Deməli, biz bir pay bizim həyətimizdə usta işləyən deməli ustamıza verdiyi qarmaq cüzəldən bir pay isə Anar qardaşımıza, yerdə qalan 7 pay isə digər ailələrə verir. Bu ailələrdən bir də Tərənə bacıdır. Hər vaxtın xeyir Tərənə bacı. İbrahim qardaşımız kəstiribdir atası adından. Allah qəbul eləsin, Allah canı sağ eləsin, sizlə var. İnşallah atasına dualar edərsiniz. Sağ ol, Allah köməyiniz olsun. Sağ ol, şirin ağzınız. Mehman qardaş, salam, xoş gördük. Qurban ətidir, İbrahim qardaşımız kəstirib, atası vilayət əminin adından. Allah qəbul eləsin qurbanlığını. Sağ sağ, şirin ağzınız. Salam, salam. Dəyərli izləyicilər, növbəti qurban payımızdan birində Qabiləm üçün verəcəyik. Qabiləm, salam, xoş gördük. Qurban əti gətirmişik sizə, bizim Naxçıvanlı qardaşımız. İbrahim qardaşımız atası vilayət müəllimin adından kəstirib, atasına dua edək ki, inşallah. Allah qəbul eləsin, ömürlər uzun olsun, əvəzini Allah eləmin versin. Amin. Çox sağ olsunlar, eylə oğullar, Allah var eləsin onları. Təşəkkür, Allah sizə də şəfa versin. Siz də sağ olun, belə işlərinə, yardım işlərinə məşğul olun. Təşəkkür edirəm, minnətdaram sizə. Sağ olun. Dəyəri izləyicilər, növbəti qurban payımızın birini Gülşən balamız üçün, yəni Xəyəmşi Nailət üçün verəcək. Xəyəmşi, salam, xoş gördük. Xoş gördük. Xəyəmşi, evimiz tikilərkən evimizə dəfələrlə, bir neçə dəfə maddi yardım edən Naxçıvan sakini İbrahim qardaşımız atası vilayət müəllimin adından kəstirib. Vilayət müəllim səhhətində yaranmış problemə görə qardaş istəyir ki, hər birimiz dua edək vilayət müəllim üçün. Dua edək, Allah şəfasını versin, kəsdiyi qurbanı qəbul olsun. İnşallah yaxşı olar. Yastığı yüngül olsun. İnşallah yaxşı olar. Biz də dua edirik. Tezliklə inşallah durar. Təşəkkür edirəm. Çox sağ ol, rəhmiş. Dəyəri izləyicilər, növbəti qurban ətimizdən bir pay Cəvahir xala üçün verəcəyik. Hər vaxtın xeyir Cəvahir xala, xoş gördük. Sağ olun, sağ olun. Cəvahir xala qurban payıdır. Bizim İbrahim qardaşımız atası adından kəstiribdir. Atasına dua edək inşallah. Allah canlarını sağ eləsin. Vilayət atamıza. Allah köməklərində dursun, Allah sizin də köməyinizdə dursun. Mənki yadınıza sağsın, Allah da sizin yadınıza sağsın. Hamınız Allah kömək dursun, başına dönün. Təşəkkür edirəm. Gözümə vermirik, ona görə elə sağ olun. Rahat olun, Allah şəfa versin. Sağ ol, qadınam. Çox sağ ol, ömrünüzün. Sağ ol, başına dönün. Dəyərli izləyicilər, növbəti qurban payımızdan Paşa qardaşın da ailəsi üçün verəcəyi hər vaxt xeyir. İbrahim qardaşımız kəstirib, atası vilayət müəllimin adından dua eləyək. Atamız biraz səhhətində problem var. Paşa qardaşa da bir neçə nəfər maddi yardım göndəribdi. Üstümüzdə həm pul yoxdur, həm də kitab yoxdur deyə dəqiq bilmirik. İnşallah, əgər ikinci çəkilişimizdə imkan olsa, gətirib çatdıracaq. 100 manata yaxın vəsait var. Çox sağ olun. Allah köməyiniz olsun, göndərənim də sizin. Təşəkkür, Allah şəfa versin Paşa qardaşımıza, o cümlədən də vilayət müəllimə. Çox sağ olun, Allah onu da kömək. Sağ olun. Dəyərli izləyicilər, növbəti və sonuncu qurban payımızı Şöhrət qardaş üçün verəcəyik. Salam Fərəş müəllim. Salam. Xoş gördük. Qurban əti gətirmişik. İbrahim qardaşımız atası vilayət müəllimin adından kəstirib. Müəllim səhhətində problemi var, xəstələnib. Qardaş da istəyir ki, bu günlərim insanlar dua eləsin vilayət müəllim üçün. Allah qəbul eləsin. Allah şəfasını versin. Allah düzəldir eləsin. Təşəkkür edirəm, minnətdarım. Şöhrət qardaşdan nə xəbər? Sağ ol, Şöhrət qardaşdan nə xəbər? Hələ gələsin.
İnşallah yaxşı olar. Bir iki nəfər də yardım göndərirdi. Bu gün də deməli Novgorod şəhər deyirlər. Adı nədir? Novgorod. Kəndçimiz rəhmətli Nadir kişinin oğlu Mübariz əmi 2000 rubl yollayıb şöhrət üçün. Allah canları sağ eləsin. Allah salamətlik versin. Amin inşallah. Sağ olsunlar. İnşallah yaxşı olar. Allah bütün xəstələrimizə şəfa versin. Vilayətimiz de onun içinde. Allah vilayətimiyə ömür versin, sağlam ömür versin. Şöhrət qardaşımız onun içərisində. Allah heç bir valideynə, heç bir oğla xəstəlik qismət eləməsin. Allah salamətlik. Amin inşallah. Oldu Fərəş müəllim. Sağ ol. Dəyərli izləyicilər, çəkilişimiz sona çatdı. Bugünkü işlərimizlə də bağlı sizlərə qısaca məlumat verək. Bugün özünüz gördünüz, şahid oldunuz ki, biz əlavə bir qırmaq hazırladıq həyətimizdə ki, kəsilən qurbanlıq heyvanların daha rahat, daha tez bir zamanda kəsimi üçün hal-hazırda görürsünüz. Bu köhnə qırmağımızdır. Köhnə qırmağımızda kraskaladı. Bunu biz qardaşımız, Bərdəli qardaş bizə pay vermişdi və digər qırmağımız isə yəni bu günlərim hazırladığımız qırmaq isə bax burdadır. Artıq quruyubdur. İnşallah daimi baxıb qarmaqdan qurbanlar səsilər inşallah. Xeyirxah ailə üzvlərimizin qurbanlarıyıq. İnşallah dəyərli izləyicilər, təmizlik işi gedir həyətimizdə, bağımızda. Sabah bizim bir gözəl qonağımız olacaq. İnşallah özünüz görüb şahid olacaqsınız, ancaq inanmayacaqsınız ki, həqiqətən inanmayacaqsınız. Yəni o dərəcədə inanılmaz bir qonağımız olacaq. Allah millətimizi var eləsin. Allah bütün zəhmətlə çörəyə zəhmətdən, alın tərindən çıxan insanlarımızı qorusun. Anar qardaşımızı görürsünüz hal-hazırda. Bax bu isti qızmar günəş altında alın tərinə evinə çörək pulu aparan oğuldur. Allah can sağlığı versin. Bugün qurban ətimizdən də, qurbanlıq heyvanımızdan da anar qardaşa pay etdi. Həm də deməli o biri ustamızı, Subaşıqın adı yadımdan çıxır. Öbürü qardaşın. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, məndən bu qədər. Allah bir daha qurbanımızı qəbul eləsin inşallah. İkinci çəkilişimizdə görüşəcəyik. Nuranə, yəni Bayram qardaşın evindən bağlı da sizlərə məlumat vermək istərdim. Deməli, Elgün ustamız və digər ustalar Bayram qardaşın evində, yəni pləkənin betonunu tökdülər inşallah. Bu günlərim ayaq altıların hazırlayırlar ki, rahat işlənməsi üçün. Yəni Elgün qardaş bizimlə telefon əlaqəsində oldu, qeyd etdi ki, ayaq altı lazımdır və həmən ayaq altını tapılması üçün burdan çıxırıq. Ancaq beton tökülübdür, pləkənin betonu. Allah qismət eləsə, ikinci çəkilişimizdə orada olub göstərəcək. Çox sağ olun, minnətdaram bizə qızıldan dəyəri vaxtınızı ayırıb bizim bu çəkilişi İzlədiyiniz üçün Allah hər birinizdən razı olsun.